Hər vaxtınız xeyir, əziz balalar. Bugün biz sizinlə Azərbaycan dili fənnindən 8-ci bölmənin 2-ci fəslinə başlayacağıq. Dərsimizə keçməmişdən əvvəl 2-ci fəslin adına nəzər salmağınızı istəyirəm. Bəli, 2-ci fəslimizin adı Qaragözün macəralarıdır. Uşaqlar, macəra deyəndə nə anlayırsınız? Uşaqlar, macəra insanın başına gələn qeyri-adi hadisələrə deyirlər. Bəs heç sizin başınıza hansısa macəralar gəlibmi? Məsələn, çantanız kiminsə çantası ilə səhv düşübmü? Və yaxud da həyatda topla oynayarkən top gedib kiminsə pəncərəsini qırıbmı? Bəs nə zamansa ananızın sözündən çıxmısınız? Əgər belə etmisinizsə nə baş verib? Ziyanları haqqında danışa bilərsinizmi bizə? Niyə mən belə sual verdim ananızın sözündən çıxmaq? Çünki bizim mətnimizin qəhrəmanı da eyni işi görüb və onun başına hansı macəralar gəldiyini bilmək üçün mətnimizi oxumalıyıq. Mən mətni səsləndirəcəm, siz isə mütləq üzündən mənimlə bərabər oxuyacaqsınız. Mətnimizin adı Qaragöz yuvanı tərk edir. Təsvirlərimizə baxaq. Qaragöz bizim obrazımızdır və təsvirlərdə öz əksini tapıb. Nə baş verib həmin şəkillərdə bunu bilmək üçün mən başlayıram mətni səsləndirməyə. Qaragöz yuvada tək idi. Yuxarıdan ağacın altında oynayan dovşanlara baxırdı. O da düşüb oynamaq istədi. Amma anasının sözlərini xatırlayıb, ah çəkdi. Sonra yerdəki qozaları görüb öz-özünə dedi, gedim yuvaya qoza daşıyım. Onda anam heç nə deməz, bəlkə də məni tərifləyər. Qaragöz yuvadan enmək istəyəndə sürüşdü. Yumbalana-yumbalana ağacdan xeyli aralandı. Bir kötüyə ilişib dayandı. Ayağa qalxıb ufuldadı. Elə bu vaxt gördü ki, ayı gəlir. Tez kötüyün arxasında gizləndi. Ayının əlində küp var idi. O küpü bir kolun arasına qoyub, özü-özünə dedi. Burada küpümü heç kim tapmaz. Balalarımı gətirim, doyunca yisinlər. Bunu deyib ayı oradan uzaqlaşdı. Qaragöz kötüyün arxasından çıxdı, öz-özünə düşündü. Görəsən küpün içində nə var? O pəncələri ilə küpün qulpundan yapışdı. Onun içinə baxmaq istədi. Bu zaman küp açdı və içindəki bal yerə dağıldı. Mətnimizin içində bir xeyli bizə tanış olmayan sözlər var. Gəlin həmin sözlərin mənaları ilə yaxından tanış olaq, sonra Qaragöz haqqında müzakirələrimizi davam edərik. Bugünün birinci sözü macəradır. Biz macəra haqqında danışdıq. Macəra başımıza gələn ən qeyri-adi hadisələrə deyilir. Növbəti ifadə isə ah çəkməkdir. Uşaqlar, ah çəkmək dərindən köks ötürmək, dərindən nəfəs almaqdır. İnsanlar üzüldüyündə, kədərləndiyində, başına hər hansı bir pis hadisə gəldiyində ah çəkir. Üçüncü sözümüz, bəli qoza. Qoza şam ağacında bitir, şam ağacının meyvəsi hesab olunur. Dələlər, sincablar qozanı yeməyi çox sevir. Digər sözümüz isə kötüy sözüdür. Uşaqlar, kötüy kəsilmiş ağac hissəsinə deyilir. Digər sözümüzü oxuyaq. Bu, küp sözüdür. Küp, saxsı materialından hazırlanmış, içində nələrisə saxlamaq mümkün olan xüsusi qablara deyilir. Bizim mətnimizdə küpün içində nə var idi? Bəli, bal var idi. Amma digər nağıllarda siz küpün içində qızıl olduğunu da eşidəcəksiniz. Növbəti sözümüz pəncə sözüdür. Uşaqlar, pəncə heyvanların qabaq ayaqlarının barmaqları hesab olunur. Bəs qulp? Əşyalardan yapışmaq üçün, tutmaq üçün olan çıxıntıya, həmin hissəyə qulp deyirlər. Biz evimizdə, dəm çayniklərində, fincanlarda qulpları görə bilərik. İndi isə mənim izah etdiyim yeni sözləri iş dəftərində uyğun gələn sətirlərə yazmağın vaxtıdır. Gəlin baxaq, qabın əl tutulan yeri. Biz buna nə dedik? Bəli, bu qulpdur.
Ağac kəsildikdən sonra yerdə qalan hissəsi isə doğru tapdınız. Bu kötü adlanır. Su, yağ, bal saxlamaq üçün olan qaba biz küp dedik. Həyəcanlı hadisə, sərgüzəşt, palıd, şan və s. ağacların meyvəsi, heyvanların qabaq ayaqlarının barmaqları. Bunlar hansı ifadəni verirsə, həmin sözləri qarşı tərəfdən yazmağı mən sizdən istəyirəm. Dərsliyimizin C tapşırığında, əgər mətndə şəkil çəkilməsəydi, Qaragözün sincab olduğunu necə müəyyən edərdi uşaqlar? Mən mətnimizdəki yeni sözləri izah edərkən orada bir qoza sözünü işlətdim və qozanın dələlər, sincablar tərəfindən çox sevildiyini dedim. Mətnimizdə də qoza Qaragözü cəlb eləmişdi. Deməli, həmin cümləyə əsasən biz Qaragözün sincab olduğunu müəyyən edə bilərdik. Mətnimizə bir daha nəzər salaq. Burada belə bir ifadə var idi. Qaragöz dərindən ah çəkir. O niyə ah çəkirdi? Bəli, çünki o da doğuşan balaları kimi oynamaq, atılıb düşmək istəyirdi. Bəs niyə onlar kimi oynamağa getmədi? Doğru dediniz, çünki anasından icazə almamışdı. Yadınızda dərsin əvvəlində mən sizə ananızdan icazəsiz hər hansı bir işi görmüsünüzmü deyə soruşmuşdum. Uşaqlar, valideynlərimizin bizə tövsiyə etmədiyi işləri heç zaman görməyək. Ona görə ki, onlar bizim üçün ən yaxşısını, ən xeyirlisini məsləhət bilir. Digər tapşırığımızda Qaragöz hansı səhv hərəkəti gördü və onun bu səhv hərəkətləri nə ilə nəticələnəcək deyə bizdən soruşur. Sizcə Qaragözün səhvi nədə idi? Bəli, Qaragöz ona aid olmayan bir küpü götürmək, içində nə olduğunu bilmək istəyirdi. Amma o küp ona məxsus deyildi. Başqasının əşyasına icazəsiz baxmaq, başqasının əşyasını icazəsiz götürmək olarmı? Xeyr olmaz, Qaragözün də yanlış hərəkəti bu idi. Sizcə, onun bu yanlış hərəkəti, səhv davranışı nə ilə nəticələnə bilər? Düşünün ki, ay qayıdıb gəlib, öz küpünü aparmaq istəyir. Və ardını sizin tamamlamağınızı istəyirəm. İş dəftərimizin C tapşırığında mətnə əsasən nöqtələrin yerinə gələn ad bildirən sözləri yazın, deyir. Ah çəkdi. Bəli, Qaragöz ah çəkmişdi. Yazaq. Yazmamışdan əvvəl Qaragöz sözünün necə yazılacağını sizdən soruşmaq istəyirəm. Doğru dediniz, Qaragöz böyük hərflə yazılmalıdır. İki səbəbi var. Birinci səbəb odur ki, cümləmizin ilk sözüdür. İkinci səbəb odur ki, ilk söz olmasaydı belə Qaragöz sincaba verilmiş ad idi. Harda gəlir gəlsin, mütləq böyük hərflə yazılmalıdır. Küpü gizlətdi. Yerə dağıldı. Bu iki cümləyə uyğun gələn ad bildirən sözlər isə mətindən sizin seçib yazmağınızı istəyirəm. Ev tapşırıqlarını yerinə yetirməyi unutmayın uşaqlar. Növbəti görüşlərdə Qaragözün başına daha hansı macəralar gəlib, bunu bilmək üçünsə biz sağlığımızın qeydinə qalmalıyıq. Sağlığımızın qeydinə qalmaq üçün verilmiş qaydalara düzgün riayət etməliyik. Maskalardan istifadə etməyi, ara məsafəsini gözləməyi, əllərimizi yumağı unutmayaq. Bugünlük bu qədər. Sağ olun. Salam əziz şagirdlər. Riyaziyyat dərsimiz başladı. Dərsimizin bugünkü mövzusu toplama və çıxmanın əlaqəsi mövzusunun davamıdır. Dərslik səhifə 32-də olan tapşırıqları yerinə yetirəcəyik. Əvvəlcə gəlin ötən dərs öyrəndiyimizi xatırlayaq. Ötən dərs biz sizinlə öyrəndik ki, ədəd üçlüyünə aid biz bir neçə misallar yaza bilərik. Bu zaman toplama və çıxmaya aid misallar yazırıq. Tapşırıq 5. Bəzi misalların cavabları səhv yazılıb. Səhvləri düzəldin, toplama yaxud çıxma ilə cavabınızı yoxlayın.
Gəlin ilk nümunəyə diqqət yetirək. 12 üstəgəl 2 bərabərdir 10. Cavab düzgünmü hesablanıb? Əlbəttə yox. 12 üstəgəl 2 misalını hesablasaq, taparaq ki, cavab 14-ə bərabərdir. Tapdığımız cavabın doğruluğunu yoxlayaq. Cavabın doğruluğunu yoxlamaq üçün çıxma əməlindən istifadə edək. 14-dən toplananlardan birini, yəni 2-ni çıxaq. Fərq bərabər olacaq 12-yə. Azalanda 12 olduğu üçün deməli düzgün hesabladıq. Növbəti misala baxaq. 13 çıxılsın 4 bərabərdir 10. 10-a qədər azaltma üsulundan istifadə etsək, görərik ki, fərq əslində 9-a bərabərdir. Tapdığımız cavabın düzgünlüyünü yoxlayaq, fərqin üzərinə çıxılanı əlavə edək bunun üçün. 9 üstəgəl 4, ona tamamlama üsulundan istifadə etsək, taparıq ki, cəm 13-ə bərabərdir. 15 çıxılsın 0 bərabərdir 15. 15-dən 0 çıxanda həqiqətən də fərq 15-ə bərabərdir. Yoxlayaq, 15-in üzərinə 0-ı əlavə edək, cəm elə 15-dir. Növbəti tapşırığa diqqət yetirək, 7 üstəgəl 8 bərabərdir 14. Ona tamamlama üsulundan istifadə edərək cəmi tapsaq, görərik ki, cəm əslində 15-ə bərabərdir. Tapdığımız cəmin doğruluğunu yoxlamaq üçün biz 15-dən toplananlardan birini, yəni 8-i çıxa bilərik. 15 çıxılsın 8 bərabərdir 7-yə. Deməli, bizim tapdığımız cavab doğrudur. Sonuncu bəndə diqqət yetirək. 11 üstəgəl 7 bərabərdir 18. Təkliklərin toplanma üsulundan istifadə etsək, görərik ki, cəm həqiqətən də 18-ə bərabərdir. Cavabın doğruluğunu yoxlayaq. Cəmdən toplananlardan birini, 7-ni çıxaq. 18 çıxılsın 7 bərabərdir 11-ə. Səhvləri düzəltdik, daha sonra isə düzəltdiyimiz səhvləri və digər misalları da toplama və ya çıxmanın köməyi ilə yoxladıq. Tapşırıq 6. Lalə bağçadan dərdiyi çiçəklərdən 7 dənəsini Aynura verdi. Qalan 9 çiçəyi isə güldana qoydu. Lalə neçə çiçək dərmişdi? Məsələdə verilən məlumatlara diqqət yetirək. Bu zaman görəcək ki, Lalə 7 dənə çiçəyi Aynura verib. Bu məlumatları qısaca qeyd edək. Aynura verdi 7 çiçək. Qalan 9 çiçəyi güldana qoydu. Deməli, güldana qoydu 9 çiçək. Bəs Lalə neçə çiçək dərmişdi? Dərmişdi neçə çiçək? Məsələni həll etməyə çalışaq. Aynura 7 çiçək verib və 9 çiçək də güldandadır. Lalə neçə çiçək dərmişdi? Bunu tapmaq üçün biz sizinlə toplama əməlindən istifadə edəcəyik. 7 üstəgəl 9. Cəmi tapmaq üçün ona tamamlama üsulundan istifadə edək. 7-ni hissələrə ayıraq. 9-un üzərinə neçə əlavə etsək 10 olar? Əlbəttə 1, digər hissəmiz olacaq 6. 9-un üzərinə 1 əlavə edirik 10, onun da üzərinə 6, cavab 16. Deməli, Lalə əvvəlcə 16 çiçək dərmişdi. Tapşırıq 7. Səhər mağazada 15 qutu çay var idi. Günortaya dək 7 qutu satıldı. Satıcı 9 qutu qaldığını düşündü. O düzgün düşünürdümü? Bunu necə yoxlamaq olar? Gəlin biz məsələdə verilən məlumatlara uyğun hesablamanı yerinə yetirməyə çalışaq. 15 qutu çaydan 7-si satılıb. Neçəsi qalıb? Gəlin bunu özümüz tapmağa çalışaq. 15 qutudan 7-si satılıbsa, 15-dən 7-ni çıxacağıq. Fərqi tapmaq üçün 10-a qədər azalma üsulundan istifadə edirik. 7-nin bir hissəsi 5 olacaq ki, 15-dən 5 çıxanda 10 qalsın, digər hissəsi isə 2. 15-dən 5 çıxanda 10, ondan da 2 çıxanda 8. Satıcı isə elə düşünürdü ki, 9 qutu çay qalıb. Satıcının yanlış düşündüyünü göstərmək üçün gəlin biz qalan çayların sayı ilə satılan çayların sayını toplayaq. Yəni, satıcının düşündüyü kimi 9 qutu çayla 7 qutu çayı toplayaq. 9 üstəgəl 7, ona tamamlamadan istifadə edək. Hissələrimiz 1 və 6 olacaq. 9-un üzərinə 1 əlavə etsək 10, onun da üzərinə 6, 16. Belə çıxır ki, mağazada 16 qutu çay var idi. Amma məsələnin şərtində biz gördük ki, mağazada 15 qutu çay var imiş. Deməli, satıcı səhvə yol vermişdi. İş dəftəri səhvə 30 və 31-də olan bir neçə tapşırıqa da nəzər yetirək. Tapşırıq 6. Hər fikri uyğun təsvirlə birləşdir. Fikri oxuyaq. Sinifdə oxuyan 19 şagirdən 10 nəfəri oğlandır. Qarşı tərəfdə verilən təsvirlərə diqqət yetirək. Hansı təsvirdə tam 19-a, hissələrdən biri isə
ona bərabərdir. Bunun üçün hissələr şəklində verilən xalları sayaq və bu zaman görəcəyik ki, sonuncu bənddə ümumilikdə 19 xal, göy rəngdə olan xanada isə 10 xal var. Deməli, ilk fikrə uyğun bənd sonuncudur. Ümumilikdə 19 şagird var idi və bu 19 şagirddən 10 nəfəri oğlan idi. İkinci fikri oxuyaq. Qızlardan 6-sı əlaçı, qalanı isə yaxşı oxuyur. Bu fikrə aid təsviri müəyyən etmək üçün bəndlərə diqqət yetirək. Hansı bənddə hissələrdən biri 6-dır? Bu zaman biz görəcəyik ki, birinci təsvirdə hissələrdən birincisi 6, ikincisi isə 3-dür. Deməli, bu fikrə uyğun təsvir birinci təsvirdir. Və sonuncu fikir, oğlanlardan 5-i əlaçı, qalanları isə yaxşı oxuyur. Ortada olan təsvirə diqqət yetirsək, görərik ki, oradakı hissələrimiz 5 və 5-dir. Deməli, 5 oğlan əlaçı, qalan 5 oğlan isə yaxşı oxuyurmuş. Birləşdiririk. Keçək növbəti tapşırığa. Samir 7-ci, Anar isə 15-ci mərtəbədə yaşayır. Samir Anargilə getmək üçün liftlə neçə mərtəbə qalxmalıdır? 7-ci mərtəbədən 15-ci mərtəbəyə qalxmaq üçün neçə mərtəbə olduğunu tapmaq üçün biz 15-dən 7-ni çıxacağıq. Fərqi tapmaqdan ötürü biz 10-a qədər azaltma üsulundan istifadə edək. 15-dən neçə çıxsaq 10 qalar? Əlbəttə 5. Deməli, hissələrimizin biri 5, digəri isə 2 olacaq. 15-dən 5 çıxırıq 10, 10-dan da 2 çıxırıq, bərabərdir 8-ə. Tapdığımız cavabın doğruluğunu yoxlamaq üçün biz fərqin üzərinə çıxılanı əlavə edə bilərik. Məsələn, 8 üstə gəl 7, 10-a qədər artırmaqla üsulundan istifadə edək, 7-ni hissələrə ayıraq, 8-in üzərinə 2 əlavə edəndə 10 alınır deyə birinci hissəmiz 2, digər hissəmiz 5 olacaq. 8-in üzərinə 2 əlavə edirik 10, 10-un da üzərinə 5, bərabərdir 15-ə. Deməli, düzgün hesablamışıq. Tapşırıq 9. Atası Lalənin ad günü üçün 18 qutu meyvə şirəsi aldı. Bu şirələrdən 8-i albalı, qalanı portağal şirəsi idi. Ata neçə qutu portağal şirəsi aldı? 18 qutudan 8-i albalıdır, qalanı portağal. Portağalın sayını tapmaq üçün nə etməliyik? Doğrudur, çıxma mənindən istifadə edək. 18 çıxılsın 8. Hansı üsuldan istifadə edib fərqi tapa bilərik? Bəli, onluq və təkliyə ayırma. 18-i 10 və 8 kimi hissələrə ayıraq, çıxılanımız 8-dir. 8-in üzərindən xətt çəkirik, deməli, fərq bərabər olur 10-a. Cavab 10. Tapdığımız cavabın doğruluğunu yoxlamaq üçün fərqin üzərinə çıxılanı əlavə edək. Yəni, 10 üstə gəl 8 bərabərdir 18. İş dəftərində olan digər tapşırıqları da sərbəst şəkildə yerinə yetirərsiniz. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam, əziz uşaqlar! Bugünkü dərsimiz Əzizim Vətəndir. Dərsliyimizin 46-47-ci səhifəsində bu məlumatla tanış ola bilərsiniz. Burada ney və saz söhbət edirlər. Saz deyir. Uşaqlar, bugünləri biz dərsimizi mühtəşəm bir qalada keçirdəcəyik. Bu nə qalasıdır? Bu, Azərbaycanın tarixi qalalarından biridir. Həqiqətən də qədim diyarımızın tarixi rəmzləri çoxdur. Bəli, uşaqlar, bizim çox qədim qalalarımız var. Qız qalası, gələrsən görərsən qalası, Şirvanşahlar sarayı. Bu qalalar bizim tariximizi özündə əks etdirir. Əzəmət və vüqarlılıq rəmzollar qalalarımızı yadımıza salaraq, biz bayatılar söyləyirik. Uşaqlar, əzəmət və vüqarlılıq rəmzi olan qalalara baxdıqca xalqımız vətən haqqında bayatılar qoşurdu. Bu bayatılardan birini mən yadıma saldım. Burada yolum oldu tən, varmı bu yoldan ötən? Dünyada ən şirin şey bir anadır, bir vətən. Çox sağ ol, saz, bu çox gözəl bayat idi. Uşaqlar, vətənə, doğma elimizə olan məhəbbət bayatlarımızda, nağıllarımızda və mahnılarımızda öz əksini tapır. Bəli, bəli, bugünlər biz sizinlə Əzizsən Vətən mahnısını öyrənəcəyik. Uşaqlar,
Biz sizinle Əzizsən Vətən mahnısının birinci bəndini öyrənmişdik. Bugünləri isə ikinci və üçüncü bəndini öyrənəcəyik. Bu mahnının bəndləri və nəqarəti qalalar üzərində həkk olunub. Bu, birinci bəndin şəklidir. Uşaqlar, burada birinci bəndin şərti şəklini görürük. Sonra biz nəqarəti oxuyacaq. Burada ikinci bəndin şərti şəklini görürük. Sonra yenə də biz nəqarəti oxuyacaq. Burada isə üçüncü bəndin şərti şəklini görürük. Burada uşaqlar ev tikirlər, yaradıb qururlar. Sonra biz yenidən nəqarəti oxuyacaq. Melodiya. Burada saz deyir. Vətən elin evidir, dayağıdır. Melodiya da ona söyləyir. Bəli, saz, çox gözəl sözlər söylədin. Vətən elin evidir, dayağıdır. Uşaqlar, biz sizinlə Əzizimsən Vətən mahnısının bənd və nəqarətlərini araşdırdıq. Bənd və nəqarətin fərqi nədədir? Gəlin bu sualı araşdıraq. Gəlin bir tapşırıq yerinə yetirək. Əzizsən Vətən mahnısının birinci bəndini oxuyaq və əl çalmaqla ritmini tutaq. Səni gördüm açıb, biraz açıb, şirin şirin söz açıb, söz açıb. Bizə balam söylədin, söylədin, bizi xoşbəxt elədin, elədin. Sən nə qədər əzizsən, doğma sevimli vətən, doğma sevimli. Tapşırığı uğurla yerinə yetirdik. İndi isə gəlin sizinlə Əzizsən Vətən mahnısının quruluş sxeminə baxaq. Mahnının birinci bəndindən əvvəl giriş hissəsidir. Uşaqlar, giriş mahnının əvvəlində çalınan musiqi parçasıdır. Əzizsən Vətən mahnısının əvvəlində giriş vardır. Gəlin bu girişi dinləyək. İşdən sonra bənd başlayır. Birinci bəndi oxumağa başlayırıq. Səni gördüm göz açıb, göz açıb, şirin şirin söz açıb, söz açıb. Bizə balam söylədin, söylədin, bizi xoşbəxt elədin, elədin. Sən nə qədər əzizsən, doğma sevimli vətən, sonra ikinci bəndi, nəqarəti, üçüncü bəndi və nəqarəti oxuyuruq. Deməli, Əzizsən Vətən mahnısının quruluş sxemi belədir. Giriş, birinci bənd, nəqarət, ikinci bənd, nəqarət, üçüncü bənd, nəqarət. Uşaqlar, öyrəndiyimiz yeni məlumatı möhkəmlədək. Giriş, mahnının bənd və nəqarətindən əvvəl səslənən musiqidir. Uşaqlar, hansı tipləri tanıyırıq? Cavablarınızı eşidirəm. Asta, orta, tez. Gəlin bir tapşırıq yerinə yetirək. Uşaqlar, burada biz tısbağanı görürük. Deməli, bu uşaqlar çox asta hərəkət etməlidirlər. Siz də asta hərəkət edərək fırlana bilərsiniz. İndi isə orta tempdə fırlanan uşaqları görürük. Siz də orta tempdə, yəni asta tempdən biraz tez hərəkət edə bilərsiniz. Üçüncü şəkildə isə biz tez hərəkət edən uşaqları görürük. Siz də biraz tez hərəkət edərək bu tapşırığı yerinə yetirə bilərsiniz. Aferin uşaqlar, bu tapşırığımızda uğurla yerinə yetirdik. İndi isə mahnı oxumaq zamanıdır. Gəlin sizinlə Əzizsən Vətən mahnısını oxuyaq. Əzizsən Vətən mahnısını bəstəkar Oktay Zülfüqarov şair Hikmət Ziyanın sözlərinə bəstələmişdir. Bəndləri öyrənək. Səni gördü göz açıb, göz açıb, şirin şirin söz açıb, söz açıb. Bizə
İndi ikinci bəndi öyrənək. Ən mihriban atasan, atasan, günəş kimi yanırsan, yanırsan, qoynunda boy atırıq, atırıq, hər arzuya çatırıq, çatırıq. Sən nə qədər əzizsən, doğma sevimli vətən, doğma sevimli vətən. Xoş baharsan, xoş bahar, övladların bəxtiyar, övladların bəxtiyar. Uşaqlar, sizin yadınızdadırsa, biz sizinlə nəqarətin oxuma tərzini araşdırmışdıq. Birinci sətri oxuyuruq, ikinci sətri isə iki dəfə təkrarlayırıq. Burada vətən sözünü sanki hicalara bölə-bölə oxuyuruq. Üçüncü sətri bir dəfə ifa eləyirik, dördüncü sətri isə iki dəfə ifa eləyirik. Bəxtiyar sözünü isə sanki hecalara bölə-bölə oxuyuruq. Siz də belə edin. İndi isə üçüncü bəndi ifa tərzini öyrənək. Bir gün yaşadılarıq, dolarıq, yaradarıq, qurarıq, qurarıq, daha gözəl olarsa. Uşaqlar, əziz sən vətən mahnısı hansı tempdə idi? Bəli, cavablarınızı eşidirəm. Əziz sən vətən mahnısı orta tempdə idi. Gəlin sizlə əziz sən vətən mahnısını müşayiət ilə ifa edək. Səni gördük göz açıb, göz açıb, şirin şirin söz açıb, söz açıb, bizə balam söylədin, söylədin. Bizi xoşbəxt elədin, elədin. Sən nə qədər əzizsən, doğma sevimli vətən, doğma sevimli vətən. Xoş baharsan, xoş bahar, övladların bəxtiyar, övladların bəxtiyar. Uşaqlar, bununla da dərsiniz bitdi. Vətəninizə aid olan mahnıları oxumağı unutmayın. Sağ olun, hələlik.